Belə qəribə çıxmasın, təkcə qışda insanlar, qarda qışda sürüşmürlər, o onurğa fəqərlər də sürüşür. Bu fəqərə sürüşməsini necə xarakteriz eləyə bilərsiniz mütəxəssis olaraq? Təbii ki, tibbdə belə bir termin var. Fəqərə sürüşməsi. Fəqərə sürüşməsi. Bu spondilolistez də adlanır bu. Spondilolistez, bəli. Bu nə deməkdir? Yəni, normalda bizim onurğamız bir-birinin üzərində tam simmetrik düzülmüş ayrı-ayrı fəqərlərdən ibarətdir. Bunların birinin digərinə nisbətən önə və ya arxaya doğru öndə və ya arxada yerləşməsi fəqərə sürüşməsi adlanır. Fəqərə sürüşməsinin səbəbi fəqərlərin əksər hallarda qeyri-stabilliyidir. Yəni onu saxlayan bağ elementlərinin, onun arasında olan digər tip birləşmələrin normaldan daha zəif olması nəticəsində bir fəqərənin digərinə nisbətən yer dəyişməsinə görə xarakterizə olunan bir xəstəlikdir. Yəni, bir fəqərə normalda olduğu, digər fəqərə normalda olduğu yerə nisbətən ya öndə, ya arxada yerləşirsə, bu fəqərə sürüşməsi və ya spondilolistez adlanır. Təbii ki, burada anatomik quruluş pozulduğuna görə bizim onurğamızın dayaq funksiyasını, yəni yük daşımaq qabiliyyəti də pozulmuş olur ki, bu da müxtəlif klinik əlamətlərdən özünü biruzə vermiş olur. Əksər hallarda ağrılarla özünü göstərir, amma artıq sürüşən fəqərlər arasında sinir elementlərinin sıxılması baş verirsə, bu ağrıdan əlavə digər hərəkət hissiyat pozunluqlarının meydana çıxması ilə də göstərə bilər.